pullarını alıb yeyiblər. Gəlin asfalda ayağınızı vurun, qopub gedir hamısı. Bir asfalt vurublar axı. Xırdalan quşçuluq massivi Məhəmməd Əsədov küçəsinin sakinləri yollarının bərbad hala salınmasından şikayət edirlər. Onlar bildirirlər ki, yaşadıkları küçədə Azərsu tərəfindən qazıntı işləri aparılıb, lakin sonradan qazıntı aparılmış küçələrə asfalt örtüyü çəkən şirkət buranı bərbad hala salıb. Belə ki, asfalt yalnız qazıntı aparılan hissələrə çəkilib ki, bu da acınacaqlı bir mənzərə yaradır. Yağıntılar zamanı burada gölməçələr yaranacağını deyən sakinlər icra hakimiyyətinə və Azərsuya şikayət etsələr də bir nəticə əldə edə bilməyiblər. Onlar iddia edirlər ki, asfaltlanma işlərini həyata keçirən şirkətin əməkdaşlarına bu barədə müraciət etdiklərində biz haranı qazmışıq, oranı da düzəldəcəyik cavabını eşidiblər. Asfalt çəkilibdi, bax görürsünüz necə çəkilibdi, səhvgəsi. Gedib müraciət edən olub qonşulardan, deyiblər ki, biz haranı qazmışıq, oranı da asfalt deyir. Kimə müraciət eləmişsiniz? Valla, deyəsən su idarəsinə, bir də icra hakimiyyətinə müraciət ediblər. Mən şəxsən mən eləməmişəm. Qazmağı çoxdan qazıblar, amma indi dünən asfalt deyiblər. Biz nə qədər çalışdıq ki, boydan boya çəkilsin, razılaşmadılar. Asfalt salırlar, bir tərəfinə salırlar, bir tərəfinə yox. İstəyir ki, tövbə asfaltdasınlar. Küçədə kanalizasiya olmamış asfalt çəkilir, özə yamaq. Belə asfalt olar. Cəmadı aldadırlar. Belə asfalt olmaz. Öz camazın kanalizasiyası yoxdur. Soruşmuşum ki, bu nədir? Belə deyir asfaltdır. Demişəm, asfalt belə olar qardaş, bu yamaq belə asfalt olur. Defa. Birinci iş asfalt deyil bu. Bu iş elə belə şeydir bu. İkinci ki, burada kanalizasiya birinci sistem çəkilməlidir, ana liniyaya gəlir, qoşulmalıdır. Bu yüzden indi burada, sən baxdın qışda buranın bu kanalizasiyası serin gəlməyinə. Burada uşaq gedir, böyük gedir, körpə gedir, məktəbə gedənlər, xəstəlik tutmuşlar. Bunu fikirləşirlər, yoxsa yox? Bu nədir, bu kanalizasiyadır? Əlbəttə, şikayətimiz də var, hər şeyimiz də var, yol deyil bu. Soruşanlar dedi, mən burada fəhləyəm, mən buranın çıxısı deyiləm. Onu qaraqaba deyil, həmşi öyle. Dedi, elə belə, bizə belə deyilsə, belə çəkilir. Sakinlərdən qazıntı işləri aparan şirkətin nömrəsini əldə edib əlaqə saxladıq. Özünü İsmayıl bəy kimi təqdim edən şirkətin rəhbəri bildirdi ki, hazırda Heydər Əliyev prospektindədir və şikayət olan əraziyə gələ bilməyəcək və bu sözləri əlavə etdi. Bura Xırdalandır, Paris deyil ki, yolun necə çəkilməsindən asılı olmayaraq gölməçi olacaq. Ona görə də bacardığımız qədər yaxşı işləməyə çalışdıq ki, narazıçılığa əsas qalmasın. Məsələ ilə bağlı Kanal 13 olaraq aidiyyəti qurumların mövqeyini işıqlandırmağa hazırıq. Yamaq elədilər, qoydular. Bir cəma toplanacaq, onun üstündən gedəcək. Kim yağışı düşəcək, kimi qurur şeyə.